İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Şabranda qatarla traktor toqquşub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bugün saat 9:30 radələrində Şabran rayonu Uzunboyat kəndi ərazisində qatarla traktorun toqquşması ilə bağlı polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, ilkin məlumata görə toqquşma nəticəsində traktor 1978-ci il təvəllüdlü Nemət İskəndərovun üzərinə aşıb. O hadisə yerində ölüb. Araşdırma aparılır.